ABŞ prezidenti Donald Trump Pentagona Cənubi Koreya ilə birgə hərbi təlimlərin əhəmiyyətli dərəcədə azaldılması barədə göstəriş verib. Trump qərarın əsas səbəbləri kimi təlimlərin yüksək xərcini və Seulun ABŞ-nin İrana qarşı fəaliyyətlərinə qoşulmaqdan imtina etməsini göstərib. O, Truth sosial platformasında illik Alchi Freedom Shield təlimlərinin ABŞ üçün baha başa gəldiyini və Şimali Koreyaya qarşı uyğunsuz və düşməncəsinə siqnal göndərdiyini bildirib. Qeyd edək ki, təlimlər avqustun 27-sinədək davam etməli və onlarda təxminən 18 min Cənubi Koreya hərbçisi iştirak etməlidir. Eyni zamanda ABŞ və Cənubi Koreya arasında müdafiə xərcləri və Vaşinqtonun bölgədə saxladığı 28.500 hərbçinin maliyyələşdirilməsi ilə bağlı fikir ayrılıqları da qalmaqdadır. Buna baxmayaraq Cənubi Koreya Baş Qərargahının məlumatına görə hərbi təlimlər planlaşdırıldığı kimi başlayıb. Seul administrasiyası Trumpın açıqlamasını nəzərdən keçirdiyini və ABŞ ilə Şimali Koreya liderləri arasında münasibətlərin Koreya yarımadasında sülh və sabitliyə yönəlmiş dialoqa imkan yaradacağını ümid etdiyini bildirib. Trumpın qərarı Şimali Koreya ilə münasibətləri yaxşılaşdırmaq cəhdləri fonunda verilib. ABŞ prezidentinin Şimali Koreya lideri ilə yaxşı münasibətlər olduğunu vurğulaması Pxenyanla yeni diplomatik dialoq ehtimalını gündəmə gətirib. Bununla yanaşı Şimali Koreya, ABŞ Cənubi Koreya təlimlərini ənənəvi olaraq işğala hazırlıq kimi qiymətləndirir və buna cavab olaraq ötən həftə Yaponiya dənizi istiqamətində ballistik raket buraxıb.